Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Təcili satılan iki otaqlı bir həyət evi çəkib sizə təqdim edirik. Evimiz Xırdalan şəhəri Avaf Parkının arxasında kürsülü, iki otaqlı, qoşadaş, hündür bir ərazidə yerləşir. Nəmişlik olmayan bir ərazidir. Deməli, giriş hissəsidir. Girişdə sol tərəfdə mətbəxdir. Öncədən qiyməti qeyd edeyim. Qiymət 39.500 manat. Real alıcıya cüzi bir məbləğdə endirim olunacaq. Sanuzelimiz təmiri yaxşıdır. Qəşəng səliqəli təmir olunub. İki otaq sənəd bələdiyyə sənədidir. Su, qaz, işıq alıcının adına birbaşa keçirilir. Bələdiyyə sənədi alınır. Qiymət 39.500 manat. Bura qonaq otağı idi. Burada isə bizim yataq otağımız yerləşir. İki otaq tam təmir, kürsülü, qoşadaşlı Av parkının arxası. Buradan 592-yə və 119 nömrəli avtobusun dayanacaqlarına çıxış var. Rahat formada istifadə edə bilərsiniz. Evə günün istənilən saatı zəng edib əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Evlə bağlı daha ətraflı məlumat almaq istəsəniz profildə olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.